Mənə göstərilən dəstəyə, uğur qazanmaq üçün yaradılan şəraitə görə minnətdarlığımı bildirirəm. Qələbələrimi qalib Azərbaycan xalqına həsr edirəm. Hamınız çox sağ olun. Azərbaycanın Paralimpiyanın üzücüsün 100 bras növündə təmsil edib qızıl medal qazandım. Bayrağımızı yüksəklərdə dalğalandırdım. Bu uğurumu vətənimə, Qarabağ əllərinə həsr edirəm. Təşəkkürlər valideynlərimə, trenerimə. Bütün Azərbaycan xalqına təşəkkür edirəm. Sağ olsunlar ki, bizə dəstək oldular. Biz də əlimizdən gələn ən yaxşısını elədik ki, ən birinci qızıl medalı götürək. Şükürlər olsun ki, bu bizə nəsib oldu və qızıl medalını vətənə döndü. Hamınıza təşəkkür edirəm.